Investors investisiya şirkəti sizi salamlayır. Dünya valyuta birjalarında çərşənbə günü Amerika iqtisadiyyatı ilə bağlı zəif fundamental məlumatların açıqlanması doların aparıcı valyutalara nisbətən orta qiymətin 0,2% ucuzlaşmasına təsir edib. Dolar indeksi üzrə təhlillər onu göstərir ki, qiymət 93 punktun altında qaldıqca əlavə 92, 60, 91, 57 punkta kimi də ucuzlaşmasını gücləndirə bilər. Nəticədə avronun dolara nisbətən məzənnəsi də bahalaşar 1 $19 centi yuxarı istiqamətdə qırıb və burada təhlillər onu göstərir ki, avronun dolara nisbətən məzənnəsi 1 $19 centin üzərində möhkəmlənərsə, əlavə olub 1 $19.70 və 1 $21.24 səviyyələrinin kimi də bahalaşa bilər. Əlavə metallar bazarlarında qızılın qiyməti dəyər qazanmaqda davam edir. Artıq 1290 dollara kimi dəyər qazanan qızılın bir unsiya üzrə qiyməti 1283 doların üzərində möhkəmləndikcə 1302 dollar kimi də bahalaşa biləcəyi proqnozlaşdırılır. Əlavə məlumatlar üçün isə investors.az/analiz saytından istifadə edə bilərsiniz. Bununla yanaşı qeyd etmək lazımdır ki, bugünkü çəkilişimiz yanvar ayının 3-ünə kimi son çəkilişimizdir. Həmrəylik gününüzü və yeninizi təbrik edir. Uğur dolu yeni il arzulayırıq.